Yunan filosoflarının 3-cü nəslini Empedokl və Anaxagor, Heraklit və Parmenidin hər bir şey fasiləsiz dəyişiklik vəziyyətindədir və dəyişiklik qeyri-mümkündür müddəalarını səhv hesab edirdilər. Onlar düşünürdü ki, həqiqət hər də hes ortalardadır. 3-cü nəslin filosofları Empedokl və Anaxagor belə bir müddianı ifadə etdilər. Yəni bəzi şeylər dəyişiklik vəziyyətində, digərlərici isə skonət vəziyyətindədirlər. Bu filosoflar hesab edirdilər ki, onların vəzifəsi Heraklit və Parmenid'i barışdırmaqdır. Elə buna görə də onları barışdırıcı filosoflar adlandırırlar. Empedokl bizim eradan əvvəl təqribən 492 və 432-ci illər arasında Siciliya da, Akragant şəhərində yaşamışdır. O, öz doğma şəhərində idarəetmə uğrunda mübarizənin iştirakçısı idi. Onun barəsində xatirələr əsasında məhkəmə yürətsək, Empedokl eyni dərəcədə həm maq, və həm də natur filosofu idi. Empedoklun əsərlərindən təxminən 150 fraqment, həmçinin onun haqqında başqa mənbələrin yazdığı məlumatlar bizə qədər gəlib çatmışdır. Empedokl 4 elementi dəyişməz ilkin başlanğıc hesab edir: od, hava, su və torpaq. O, həmçinin iki qüvvənin dağıdıcı, nifrət və düşmənçilik və birləşdirici Məhəbbət qüvvələrinin mövcudluğundan çıxış edir. Empedokl təlimində millet məktəbinin təlimlərinin iki əsas fərqi göstərilə bilər. Empedokl təlimində Falestə və sonradan Demokritdə olduğu kimi bir başlanğıc deyil, 4 dəyişməz ilkin başlanğıc qəbul olunur. İlkin başlanğıclarla yanaşı, həm də qüvvələr elmi terminologiyaya da daxil edilir. Dörd element keyfiyyət və kəmiyyət baxımından dəyişilməzdirlər. Onlar heç bir zaman daha çox və ya daha az ola bilməzlər. Bu, kəmiyyətin dəyişməzliyini ifadə edir. Bu elementlər öz xarakteristikalarını həmişə saxlayırlar. Bu isə keyfiyyətin dəyişməzliyini ifadə edir. Amma birləştirici qüvvələrin köməyi ilə bu dörd elementin müxtəlif miqdarından müxtəlif obyektlər yarana bilər. Məsələn, daşlar, ağaclar və iləxər ilk elementlərin müxtəlif miqdarda birləşmələrinə uyğun olaraq yaranır. Obyektlər o zaman yox olurlar ki, elementlər dağıdıcı qüvvənin köməyi ilə bir-birini itələyirlər. MPdoxlunun təlimini aşağıdakı nümunə vasitəsilə kifayət qədər sərbəst sürətlə şərh etmək olar. 4 şkaflı bir mətbəx təsəvvür edək. Şkafların hər birində müəyyən bir məhsul vardır: un, duz, qənd və yulaf. Bu məhsulların kəmiyyəti və keyfiyyəti Heç bir zaman dəyişmir. Hətta onların qarışdırılması zamanı da. Tərkibinə və dadına görə müxtəlif olan yulaf qoğalları burada olan məhsulların müxtəlif miqdarının birləşdirilməsi yolu ilə hazırlanır. Fərz edək ki, bizim qoğallar sonradan öz ilkin tərkib hissələrinə parçalana da bilər. Bu analogiyanı davam etdirərək deyə bilərik ki, Empedokla elə bir model işləyib hazırlamaq nəsib olmuşdur ki, bu model həm dəyişikliyi, həm də dəyişməzliyi özündə ehtiva edir. Bizim nümunədə dəyişiklik qoğallar vasitəsilə təqdim olunmuşdur. Onlar yaranır və yox olurlar. Dəyişməz olan isə dörd ilkin ərzağın keyfiyyəti və kəmiyyətidir. Anaksaqor bizim eradan əvvəl təqribən 498-428-ci illərdə yaşamışdır. Həyatının ilk illərini Klazomen şəhərində, yetkinlik illərini isə Afinada yaşamışdır. O, burada intellektuallar arasında görkəmli yer tutmuşdur. Anaxagor, Periklin yaxın ətrafına daxil idi. Amma özünün ənənəvi inanclara zidd olan baxışlarını uçbatından Afinanı tərk etmək məcburiyyətində qalmışdı. Hər şeydən savayı o, iddia edirdi ki, günəş tanrı deyil, alışan böyük cisimdir. Anaxagorun əsərlərindən 22 fraqment saxlanılmışdır. Anaksagoras axacan Empedokl kimi mühakimə yuritmişdir. Amma ondan fərqli olaraq elementlərin sonsuz miqdarını qəbul etmişdir. Hansı əsasla yalnız 4 elementi qəbul etmək olar? Bizim aşkara çıxardığımız müxtəlif keyfiyyətlər yalnız 4 primitiv ilk başlanğıca necə şamil edilə bilər? Əgər keyfiyyətlərin sonsuz miqdarı mövcuddursa, Anaksagorasın nöqteyi-nəzərincə elementlərin də sonsuz miqdarı mövcud olmalıdır. Bizim mətbəxlə bağlı misalımızdan istifadə edərək demək olar ki, Anaksaqor burada olan şkafların sayını əhəmiyyətli dərəcədə genişləndirmişdi ki, müxtəlif ərzaqların, inqrediyentlərin soyuqsuq miqdarı onlarda yerləşdirilə bilsin. Bu halda o, dəyişikliyi prinsipcə elə Empedokl kimi izah etmişdir. Amma Anaksaqor Empedokl'dan fərqli olaraq yalnız bir qüvvəni qəbul etmişdir. Bu bir qüvvə zəkadır görünür, o düşünürdü ki bu zəka və ya qüvvə bütün dəyişiklikləri müəyyən bir məqsədə yönəldir. Bu mənada təbiət teleoloji, məqsəd yönlü anlamda şərh edilir.